Dünyada hakimiyyəti ələ keçirməyə çalışan ordu parlamentin buraxıldığını və sərhədlərin bağlandığını elan edib. Yenyavaskom xəbər verir ki, bu barədə Dünya Xəbər Portalı Günyematin məlumat yayıb. Bildirilib ki, üsyançıların rəhbəri Polkovnik Mamadi Dumbuya müvafiq açıqlama verib. O, həmçinin Günyanın xarici sərhədlərinin bağlanmasını və ordunun kazarmalarda qalması barədə də əmr verib. Xatırladaq ki, bugün Güneyda dövlət çevrilişi baş verib, ölkə prezident ələ keçirilib.